interak Bəli. interaktiv təlim deməkdir, fəal təlim. Yəni ki, bütün gün uşaqlarla birgə fəaliyyət göstərir müəllimə, uşaqları tədqiqata həvəsləndirir, onların motivasiyasını gücləndirir, stimullaşdırır, onların təfəkkürünü inkişaf etdirir, onlarda müxtəlif metod və vasitələri yerində, vaxtında istifadə edir və təlimin səmərəli keçməsinə imkan verir. Bəli, bəli, doğrudur müəllimə. Eyni zamanda fəal təlim tədqiqatçılıq, bəli, fəal tədqiqatçılığa həvəsləndirir. Müxtəlif problemlər qoyur, qərar qəbul edirlər, uşaqlar müstəqillik, sərbəstlik inkişaf edir onlarda, uşaqları əməkdaşlığa sövq edir. Bəli, doğrudur müəllimə. Daha sonra müəllimə, siz mənə deyin, fəal təlimdə müəllimin belə deyək, rolu nədən ibarətdir? Fəal təlimin rolu, müəllimənin rolu odur ki, yəni ki, müəllimə bütün fəaliyyətdə uşaqlarla birgə işləməlidir. Uşaqların deməli bütün bu yerinə yetirdiyi fəaliyyətləri deməli sənədləşdirməlidir. Uşaqların deməli güşələri, otaqlar estetik olmalıdır. Uşaqların bu təcrübələrinə, inkişafına kömək etməlidir. Layihələri yoldaşları ilə, həmkarları ilə bölüşməlidir. Əməkdaşlıq, ailələrlə birgə əməkdaşlıq olmalıdır. Uşaqların bacarıqlarını, istedadlarını üzə çıxarılmalıdır. Eyni zamanda müəllimə, fəal təlimdə, müəllimin ümumiyyətlə rolu ondan ibarətdir ki, müəllim sadəcə uşaqlara istiqamət verən olmalı. Yəni ki, istiqamət verir. Demokratik üslubda deməli fəaliyyət göstərir. Yəni ki, müəllimlə uşağın hüququ birdir. Yəni ki, burada qarşılıqlı mübadilə əsasında təlim aparılır. Ənənəvidə ancaq müəllimə deyir, uşaqlar eşidirdisə, amma hazırki fəal təlim metodunda müəllimə ilə uşaq eyni hüquqa malikdir. Yəni ki, hər hansı bir problem mərkəzə qoyulur, uşaqla birgə müəllimə həmin problem əsasında öz fikirlərini mübadilə edirlər və sonda da yekun bir yerdə qərar çıxardılır. Bəli, doğrudur. Eyni zamanda fəal təlimdə əsasən uşaqların fəal iştirak etməsinə müəllim elə rol etməlidir ki, biz burada uşaqları təşviq etməliyik ki, uşaqlar fəal şəkildə iştirak etsin. Əsasən də müəllim burada fasilitator olmalıdır. Bütün günü, yəni ki, təkcə bir əməkdə, bir oyunda deyil, uşaqlar bütün günü təlimdə fəal iştirak etməlidirlər. Aha, doğrudur müəllimə. Daha sonra müəllimə, siz mənə deyə bilərsiniz ki, fərdi iş formasının üstünlüyü nədən ibarətdir? Fərdi iş formasının üstünlüyü bilirik ki, 1-3 həm də 3-6 yaşlı uşaqlarla fərdi iş formasından istifadə olunur. Bu iş formasının uşaqlara əsas müsbət cəhəti odur ki, uşaqların potensial imkanlarını müəyyənləşdirir, onların deməli zəif, güclü cəhətlərini üzə çıxardır, müstəqil fəaliyyət göstərmələrinə imkan verir, uşaqların özünə inamını deməli formalaşdırır. Sonra uşaqların inkişaf səviyyəsini izləməyə imkan yaradır. Onların deməli sərbəst düşünmələrinə formalaşmasına imkan verir. Bəli. Bircə burada mənfi cəhət odur ki, fərdi iş formasının mənfi cəhəti, bəli. Mənfi cəhəti odur ki, burada deməli sosiallaşma, əməkdaşlıq yoxdur. Bir də ki, sinifdə uşaq çox olanda burada vaxt çatışmamazlığı məsələsi olur ki, yəni müəllimə əgər 20 uşaq varsa hamısına düzdür, fərdi yanaşır, ancaq hamısı ilə fərdi iş forması ilə məşğul ola bilmir. Bəli, müəllimə, doğrudur. Aha, daha sonra müəllimə, siz mənə deyin, cütlərlə iş formasında əsas məqsəd nədir? Cütlərlə iş formasında burada məsələn uşaqlar deməli problem qoyulur ortaya. Uşaqlar birgə bu problemin öhdəsindən gəlməyə çalışırlar. Bir-birlərinin elə bil ki potensialca məsələn 2 yaxın uşağı qoyulur burada. Yəni biri çox zəif, biri çox güclü olmur. Həm də çalışmaq lazımdır ki, bu uşaqların arasında konflikt olmasın. Bu uşaqlar bir-biri ilə yaxşı yola getsə, əməkdaşlıq etməyə bilsinlər. Burada əsas odur ki, deməli
ən yaxın əməkdaşlıqdır cütlərlə iş formasının ən birinci cəhəti. Həm də ki, uşaqlar bir-birinin qarşısında öz məsuliyyətlərini dərk edirlər. Bəli, doğrudur müəllimə. Yəni burada əsasən əməkdaşlıq formalaşır, eyni zamanda uşaqların dinləmə bacarığı olur, uşaqların bir-birinə qarşı empatiyası olur. Bəs empatiyası olur, bəli. Həm də şəxslər arası uşaqlar daha çox bura cütlərlə iş formasına, məsələn, introvert uşaqlar fərdi iş formasına, amma şəxslər arası empatiya quran uşaqlar artıq o birisi iş formalarına daha çox maraq göstərir. Bəli, müəllimə, doğrudur. Müəllimə, siz mənə deyə bilərsinizmi, cütlərlə iş formasının ki, mənfi cəhəti? Nədir mənfi cəhəti? Mənfi cəhəti odur ki, yəni ki, bayaq da dedim, əgər uşaqlar arasında təlim vaxtı prosesi deyil, əvvəlcə biz 2 uşaq seçmişiksə, güya həmin uşaqlar məsələn bu məşğələdən qabaq əgər onların arasında hər hansı bir konflikt olursa, tutaq ki, küsüflərsə, onda səmərəli olmayacaq həmin fəaliyyət. Çünki o deyəcək mən deyəndi, bu deyəcək mən deyəndi. Onlar arasında rəqabət yaranacaq, yəni əməkdaşlıq olmayacaq. Bəli, doğrudur müəllimə. Müəllimə, siz mənə deyə bilərsinizmi, ümumiyyətcə məktəbəqədər təhsildə təhsil verənlərin hüququ, hansı ki müəllimlərin hüququ haqqında? Müəllimlərin hüququ odur ki, burada deməli normal iş şəraiti ilə, təhlükəsiz iş şəraiti ilə tanış olur birinci müəllimə. Sonra başlıca odur ki, məsələn, təhsil prosesində idarə etməklə bağlı öz təkliflərini irəli sürür. Sonra şərəf və ləyaqətini hörmətlə yanaşmasını tələb edir. Müxtəlif metod və vasitələrindən özü istifadə etmək onun hüququdur. Bir də ki, mükafatlandırmaq, təltif olunmaq onun başlıca hüquqlarından biridir. Bəli, doğrudur müəllimə. Daha sonra müəllimə, siz mənə deyə bilərsinizmi ki, uşaqların təlim, tərbiyəsi və inkişafı ilə bağlı valideynlərlə əməkdaşlıq etmək hüquqdur, yoxsa vəzifədir? Müəllimənin vəzifəsidir, amma valideyn, məsələn, o valideynin hüququdur. İstəsə əməkdaşlıq edər, istəsə etməz. Bəli, yəni ki, uşaqların təlim, tərbiyəsi ilə inkişafı ilə təlim, tərbiyəsidir, bəli. Müəllimənin başlıca vəzifəsidir. Vəzifəsidir, bəli, doğrudur. Daha sonra müəllimə, siz mənə deyə bilərsinizmi, bəs məktəbəqədər təhsil dövründə uşaqların vəzifəsi nədir? Çox vaxt deyirlər ki, uşaqların vəzifəsi yoxdur, amma belə baxanda, məsələn, uşaqlar istifadə etdiyi vəsaitlərə qarşı məsuliyyətli olmalıdır. Məsələn, böyüklərlə, həm yaşıdları ilə anlaşıqlı, empatiya şəraitində olmalıdır. Belə vəzifələri götürsək belə olar. Amma deyirlər ki, uşaqların vəzifəsi yoxdur. Məktəbə gedəndən sonra hər hansı onların qarşısına vəzifə qoyulur. Bəli, müəllimə, doğrudur. Çünki nəyə görə? Çünki onlar bağça yaşlı uşaqlardır. Bağça yaşlı uşaqların nə vəzifəsi olacaq ki, onlar hələ məsələn bir çox şeyi dərk etmirlər. Ancaq məktəb dövründə məsələn nizam, intizam qaydalarıdır filan, onları artıq dərk etdiklərinə görə, yəni məktəb dövründə uşaqların vəzifəsi olur, amma məktəbə qədər də olmur. Daha sonra müəllimə, siz mənə deyin ki, müəyyən olunmuş normativlərə uyğun keyfiyyətli qida ilə təmin edilmək. O uşaqların, təhsil alanların hüquqlarıdır. Bəli, doğrudur müəllimə, doğrudur. Müəllimə, siz indi mənə deyin ki, 3-6 yaş dövründə hansı iş üsullarından istifadə olunur? 3-6-da müəllimə, əsasən əqli hücumdur, klasterdir, suallardır, sonra deməli problemli vəziyyətdir, şaxələndirməni dedik, müzakirədir, sonra bəli, nağıl etmə iş üsulu. Nağıl etmə, bəli. Bəli. Daha sonra müəllimə, siz mənə deyin, ümumiyyətlə fəal təlim hansı təlim formasına əsaslanır? Fəal təlim interaktiv təlim formasına, eyni zamanda, yəni ki, tək burada interaktiv deyildir. Eyni zamanda qarşılıqlı ünsiyyətə əsaslanan təlim formasıdır. Qarşılıqlı ünsiyyətə əsaslanan, bəli. Sizə, məsələn, testdə bir əməkdaşlığa, ünsiyyətə əsaslanır, bəli. Yəni, məsələn, interaktiv də düşə bilər, amma ki, qarşılıqlı ünsiyyətə düşə bilər. Başlıca odur ki, müəllimə, burada 2 tərəf iştirak edir də, həm müəllimə, həm uşaq. Ona görə deyirik ki, qarşılıqlı əməkdaşlıq, ünsiyyət, bəli.
Daha sonra müəllimə, siz mənə deyə bilərsinizmi? Ümumiyyətcə, belə deyim ki, gün rejimi nədir? Gün rejimi deyəndə burada uşaqların bütün, məsələn, bir gün ərzində yerinə yetirdikləri fəaliyyətlərin sıralanmasıdır da. Aha. Bəs müəllimə, gün rejimi uşaqların inkişafına necə təsir edir? Gün rejimi uşaqların inkişafına, məsələn, onların deməli, bu yaşda uşaqlarda əsasən onların sağlamlığına, məsələn, qarışıqlığın qarşısını almaq, hər hansı bir gün boyda, sonra onların qidalanmasına, vaxtında yatmalarına, çünki uşaq vaxtında yeməyəndə, yatmayanda onların bütün fəaliyyəti, həm yorğun olurlar, həm əsəbi olurlar. Onların deməli bütün inkişafına təsir, həm fiziki, həm sosial təsir edir. Həm idraklarına, istədiyin şeyi uşaqlardan ala bilməsin, vaxtında uşaqlar rejimə əməl etmirlərsə. Hətta biz deyirik ki, məsələn, rejim o qədər əsasdır ki, bunu valideynlər də evdə davam etdirsələr, məsələn, uşaqların inkişafına yaxşı təsir edər. Hətta bayramlarda da, əyləncə keçirəndə də biz bu rejimdən çalışmalıyıq ki, çox çıxmayaq. Bəli, doğrudur müəllimə, doğrudur. Daha sonra müəllimə, siz mənə deyin, bildiyin ki, təlimin təşkili zamanı uşaqlarla münasibətdə hansı, bildiyin ki, əsas etik prinsiplərə əməl olunmalıdır? Təlimin təşkili zamanı uşaqlarla daha doğrusu münasibətdə hansı etik prinsiplərə əməl olunmalıdır? Etik prinsiplərimiz müəllimə, qanunçuluq, qanunvericilik də deyirik buna. Sonra qərəzlik, sonra deməli, xeyr müəllimə, ümumiyyətlə təlimin təşkili zamanı. Mən təlimin təşkili zamanı uşaqlarla münasibətdə hansı etik prinsipə əməl olunmalıdır? Ümumilikdə də müəllimə. Bəli, ümumilikdə. Bəli. Kim deyər bu sualın cavabını? Olar müəllimə, mən deyim, axşamınız xeyir olsun. Bəli, axşamınız xeyir olsun. Gültəkin müəllimə. Buyurun müəllimə. Nəticə yönümlülük, şəxsiyyət yönümlülük, diferensiallıq, təlimin təşkili prinsipləri, bəli, 6 dənə prinsipimiz. İdraki sağlığı nəzərdə tutulur. Müəllimə, mən ümumiyyətlə təlimin təşkili prinsiplərinin sıralanmasını demədim ki, mən dedim ki, uşaqların təlimin təşkili zamanı uşaqlarla münasibətdə hansı etik prinsipdən söhbət gedir, hansı etik prinsipə əməl olunmalıdır? Mədəni davranış. Mədəni davranışlar, müəllimə. Xeyr, müəllimə, indi isə izahını verəcəm. Etik davranış prinsipləri. Təşəbbüskarlıq, məsuliyyətdir, valideyn əməkdaşlığı. Konstruktivlik. Müəllimlər, təlimin təşkili zamanı uşaqlarla münasibətdə əsasən uşaq ləyaqətinə hörmət göstərilməlidir. Hörmət, təşəbbüskarlıq, tələblər, bəli, müstəqillik, sərbəstlik, uşaqların deməli yaşına, fərdi xüsusiyyətlərinə uyğun metodların təşkil edilməsi, ailələrlə, valideynlərlə əməkdaşlıq etmək, uşaq ləyaqətinə hörmət etmək. Aha, doğrudur. Yəni sizə testdə belə düşə bilər. Əsasən uşaq ləyaqətinə ümumiyyətlə hörmət göstərilmə. O da ki, etik prinsiplərə etik prinsiplərə getdi. Yəni elə də düşə bilər sizə. Bəli. Daha sonra müəllimlər, siz mənə deyin. Şəxsiyyət yönümlülük ümumiyyətlə prinsipi ümumiyyət haqqında nədir bu şəxsiyyət yönümlülük? Şəxsiyyət yönümlülük prinsipi bilirik ki, həm didaktik prinsipdir, həm də təlimin təşkili prinsiplərinə aiddir. Şəxsiyyət yönümlülük prinsipi bilirik ki, əsasən uşaqları bir şəxsiyyət kimi formalaşdırmaq, onlarda deməli zəruri həyati bacarıqları formalaşdırmaq, həm də dəyərləri formalaşdırmaqdır. Zəruri həyati bacarıqlar deyəndə burada məsələn ünsiyyətdir, idrakdir, psixomotordur, bir də dəyərlərdir. Bunların hamısını kompleks şəkildə uşaqlarda formalaşdırmaq nəzərdə tutulur. Bəs müəllimə, ümumiyyətcə, yəni biz burada deyirik ki, psixomotor bacarıqlar. Nədir psixomotor bacarıqlar? Psixomotor bacarıqlar böyük, kiçik motor hərəkətlərdir, müəllimə. Daha sonra tək odur ki, müəllimə? Sensomotor bir də. Bəli, sensomotor. Hansı ki, uşaqların lamin sezgiləri. Oyunlar oynayır. Bəli,
hansı ki uşaqların belə deyim, lamisə üzvləri onlar da ki, Hansı dediyimiz bəli, sensor sensor inkişafdır. inkişafdır. Daha sonra müəllimə, siz mənə deyin, belə deyim ki, fəaliyyətlə bağlı olan səriştələr. Fəaliyyətlə bağlı olan səriştələr hansı Fəaliyyətlə bağlı səriştələrdir? olan səriştələr müəllimə, əməkdaşlıq, ünsiyyət, maliyyə savadlığı, informasiya savadlığı, bir də rəqəmsal savadlıq. Aha. Daha sonra müəllimə, siz mənə deyin, uşaq, belə deyim ki, məsəl üçün telefon və ümumiyyətlə planşeti fərqləndirir. Bu hansı səriştəmizə aiddir? Müəllimə, telefon o tənqidi təfəkkürdür da yəqin. Xeyr müəllimə. Bu telefonla rəqəmsal savadlılıqdır müəllimə. Bəli. Yəni orada düşə bilər ki, informasiya savadlılığı nədir? Yəni rəqəmsal savadlılıq nədir? İnformasiya gördüyü hər bir şey uşaq üçün informasiyadır. Məsələn, televizor, dəftər, kitab, kompüter, planşet, hər bir şey informasiyadır. Bu da informasiyanın düzlüyü, səhvliyi uşaq bilmir, elə də mənimsəyir. Bəli, yəni uşağın əgər ki, məsəl üçün telefondan bir məlumat əldə edirsə, bu olur ki, informasiya savadlılığı. Amma uşaq məsələn telefonu, planşeti, televizoru fərqləndirirsə, bu olur ki, rəqəmsal savadlılıq. Bəli. Daha sonra. Aha, müəllimə, sizlə sual cavabım bu qədər. Ümumiyyətlə çox sağ olun cavab verdiyiniz üçün. İndi səs açsın. Siz sağ olun. Burada Gültəkin müəllimə. Siz sağ olun müəllimə. Zəhmət olmasa Gültəkin müəllimə səs açsın. Tamam. O zaman Aysel müəllimə səsini açsın. Bəli, müəllimə, axşamınız xeyir. Axşamınız xeyir müəllimə. Müəllimə, eşidirəm sizi, buyurun. Aha, indi mən Aysel müəllimə sual cavab verim, daha sonra Gültəkin müəllimə sizinlə davam edəcəm. Aysel müəllimə, siz mənə deyə bilərsinizmi ki, ümumiyyətlə fəal təlimdə uşaqlar hansı formada iştirak edirlər? Kollektiv şəkildə. Fəal təlimin xüsusiyyətlərini deyim, yoxsa? Yəni fəal təlimdə uşaqlar hansı formada iştirak edirlər? Yəni uşaqların fəal təlimdə iştirakı necə olur? Məsələn, belə deyim də, müəllimə, bütün iş formalarından istifadə olunur. Uşaq yeni bilik əldə edir, müstəqil şəkildə, yəni özü biliyi qazanır. Ümumiyyətlə aktiv olur, yaradıcı olur, uşaqların əməkdaşlıq olur uşaqlar arasında. Bəli. İdrak, yəni bir növ tədqiqatçı kimi çıxış edir də uşaqlar, yəni fəal öyrənirlər. Ənənəvi təhsildən fərqli olaraq, məsələn, təfəkkürə yönəlik olur. Ənənəvi təhsildə hafizəyə yönəlik, amma burada təfəkkürə yönəlik olur. Yəni uşağın tapşırıq zamanı təfəkkürü inkişaf edir. Tərbiyəçi uşaqlara fərdi şəkildə yanaşır, yəni hər birisinə. Bəli, doğrudur. Müəllimə, siz mənə deyin, belə deyim ki, qruplarla iş zamanı hansı ümumiyyətlə problemlər yarana bilər? Qruplarla işdə, məsələn, qruplarla işin mənfi tərəflərini deyirsən, müəllimə? Bəli, mənfi tərəflərini deyirəm. Sualı başqa cür istiqamətdə yönəltdim. Başa düşdüm. Məsələn, qrupda elə olur ki, məsələn, 4-5 nəfərlik qrupdur da, uşaqların bəzisi az, bəzisi çox işləyir. Bu da uşaqlar arasında hansı bir narazılığa səbəb ola bilər. Düzgün qiymətləndirmə olmadıqda uşaqlar arasında rəqabət yaranır. Bir də müəllim qiymətləndirmə zamanı qruplarla işdə çətinlik çəkir. Bəli, eyni zamanda da qruplarda səs-küy olur. Yəni qruplar iş formasında. İşgüzar səs-küy. Doğrudur müəllimə. Müəllimə, siz mənə deyin 3-6 və yaş dövründə hansı iş formalarından istifadə olunur? 3-6 yaşda cütlərlə, qruplarla və kollektiv. Bəli, cütlərlə, qruplarla və kollektiv. Hansı yaş qrupunda yarım qruplarla iş tərbiyə olur? 1-3 yaşda, kiçik qrup, 1-3 yaş. Bəli, doğrudur. Müəllimə, siz mənə deyin, gün rejiminin əsas komponentləri. Hansı komponentləri vardır gün rejiminin? Gün rejimində
gəzinti, oyun, bunlar deyirsiniz müəllimə. Yox, o Gün rejiminin bəli, əsas komponentləri. Səhv etmirəmsə 5 dənə idim. Yuxuydu, açıq havada gəzinti, oyun, qida, bir də məşğələlər. Bəli. Bəli, tədris məşğələləri eyni zamanda. Daha sonra müəllimə siz mənə deyin, belə deyim ki, ümumiyyətlə oyun fəaliyyətinin uşaqların inkişafında nə kimi xüsusiyyətləri vardır? Oyun fəaliyyəti. Bəli. Yəni oyun fəaliyyəti uşaqların inkişafında nə kimi, belə deyim ki, müsbət xüsusiyyətləri vardır? Məsələn, qaydalı oyunlar var, ya hərəkətli oyunlar var ki, hər birisinin. Ümumilikdə desəm, məsələn, uşaqlarda uşağın nitqinə güclü təsir göstərir. Uşaqlar bir-birinə kömək eləmək, ədalətli olmaq, bölüşmək, sonra hər hansısa bir məqsədə çatmaq. Didaktik oyunlarda əqli yəni inkişafı, uşağın təsəvvürü, təxəyyülü, təfəkkür, yəni bunlar hamısı inkişaf edir. Uşaqların nitqi, təfəkkürü, təxəyyülü oyun fəaliyyəti zamanı ümumiyyətlə inkişaf edir. Bəs müəllimə, siz mənə deyə bilərsinizmi ki, nəyə görə belə deyim ki, nəyə görə yəni ki, oyun fəaliyyəti 4-5 saat, yəni ki, vaxt ayrılır. 5 saat vaxt ayrılır. Nəyə görə? Uşaqlarda 4-5 saat oyun. Yəni biz belə deyim ki, nəyə görə gün ərzində uşaqlara 4-5 saat vaxt ayırırıq ki, nəyə görə? Yəni bunun səbəbi nədir? Uşaqlar belə deyim də müəllimə. Çünki müəllimə daha çox oyun zamanı əldə edirlərmi? Yəni oyun fəaliyyəti zamanında daha çox müsbət emosiya formalaşır onlarda. Bəli, çünki oyun fəaliyyətində uşaqların emosional və sosial ümumiyyətlə ki, inkişafları dəstəklənir. Uşaqlarda sərbəstlik olur, yaradıcılıq olur. Ona görə. Bəli. Ona görə uşaqlara oyun fəaliyyətinə 4 və 5 saat vaxt ayrılır. Daha sonra müəllimə, siz mənə deyin, ümumiyyətlə ki, diferensiallaşma və fərdiləşmə prinsipi. Nədir bu? Uşaqların fərdi xüsusiyyətlərinin nəzərə alınması, psixofizioloji xüsusiyyətlərinin nəzərə alınması təlim zamanı. Yəni hər birisinin. Daha sonra müəllimə. Ümumiyyətlə müəllimə, diferensiallaşdırma nədir, fərdiləşdirmə nədir? Bunlar tamamilə eyni gedir, amma ki, fərqli bir xüsusiyyətlərdir. Fərdiləşmə, məsələn, uşağa yəni hər birisinə fərdi yanaşmaq, hər bir uşağa fərdi şəkildə yanaşmaq, yəni bir məşğələdə uşağı kollektivdən ayırmamaqla fərdi şəkildə yanaşmaq. Daha sonra diferensiallaşma da fərqlərin xüsusiyyətini nəzərə almaq. Belə deyim müəllimə, yəni fərdi deyəndə tək uşaq nəzərdə tutulur. Yəni biz bir tək uşağa məsələn fərdi yanaşırıq. Diferensiallaşdırma isə uşaqlar, yəni belə deyim ki, kollektiv içərisində, qrup içərisində eyni uşaqların maraq və tələbatlarının nəzərə alınmasıdır. Yəni məsələn qrupda bir 20-25 uşaq varsa və ya 30 uşaq varsa, o uşağın hər birisinin özünə məxsus xüsusiyyətləri var da. Yəni onları nəzərdə tutmaq. O olur ki, diferensiallaşdırma. Bax, indi dediyiniz oldu diferensial. Amma fərdi tək uşaqdır da, tək uşağın biz məsələn marağını nəzərə alırıq, onun xüsusiyyətini nəzərə alırıq. Bu olur fərdiləşdirmə. Bəs müəllimə, diferensiallaşdırma və fərdiləşmə hansı didaktik prinsiplə əlaqəlidir? Uşaq yönümlülük prinsipi ilə. Doğrudur. Daha sonra müəllimə, siz mənə deyin, ümumiyyətlə məktəbə qədər təhsil dövründə valideynlərin hüquqları. Hansı hüquqları vardır valideynlərin? Uşaqlarına birinci məsələn uşağa məktəbə qədər təhsil seçmək, təhsil müəssisəsini seçmək. Sonra məktəblə əməkdaşlıq etmək. Övladını, Azərbaycan xalqının adətlərinə,
mənəvi dəyərlərinə, daha sonra Azərbaycançılıq məfkurəsinə, ana dilinə qarşı hörmət və məhəbbət ruhunda tərbiyə etmək, bu hansı ki, bildim ki, valideynlərin əsasən vəzifələridir. Daha sonra müəllimə, siz mənə deyə bilərsinizmi ki, uşaqların vəzifələri nədir bəs? Uşaqların biliyə yiyələnmək, müəllimin müəllimə, uşaqların vəzifələri varmı? Uşaqların vəzifələri məktəbə qədər təhsil dövründə? Müəllimə, o bir-iki yerdə oxumuşam var, bir-iki yerdə də məsələn, yəni məktəb dövründən götürülürsə, bağça dövründən götürülürsə yox, amma belə məktəbdə səhv etmirəmsə var. Yəni məktəbdə var, yəni, amma bağçada yoxdur. Yəni sizə testdə təhsil alanların vəzifələri məsəl üçün bir iş yazılmışdı, təhsil verənlərin şərəf və rəğbətinə hörmət etmək, sonra verilmiş biliyə, bacarığa yiyələnmək. Belə bir şey oxumuşdum. Ümumiyyətlə müəllimə, uşaqların, mən hansı ki sual verdim sizə, məktəbə qədər təhsil dövründə uşaqların vəzifələri yoxdur. Uşaqların sadəcə hüquqları ola bilər. Onların vəzifələri heç bir yerdə yoxdur. Testdə belə bir sual sizə düşsə, demək ki, o sual yanlışdır. Uşağın vəzifəsi yoxdur ki. Onda təhsil alanların vəzifəsi deyəndə orta məktəb yəqin nəzərdə tutulur. Orta məktəbdə var, məktəb dövründə hansı ki uşaqların vəzifəsi var ki, nizam-intizamlı olsunlar məktəbə gələndə. Bu uşağın vəzifəsidir, amma bağçada yoxdur. Çünki bağça yaşlı uşaq bilmir axı, onlar tam hər şeyi dərk edə bilmir. Onların nə vəzifəsi olasıdır ki? Sadəcə hüquqları var. Daha sonra müəllimə, siz mənə deyə bilərsinizmi? Eyni zamanda uşaqların təlim tərbiyəsi və inkişafı ilə bağlı valideynlərlə bildim ki, əməkdaşlıq etmək kimlərin hüququ və vəzifəsidir? Sizcə ümumiyyətlə hüquqdur vəzifədir? Təhsil verənin vəzifəsidir. Bəli, təhsil verənlərin hansı ki vəzifəsidir, yəni müəllimlərin vəzifəsidir. Daha sonra müəllimə mükafatlandırılmaq və təltif olunmaq. O təhsil verənin hüququdur. Bəli, təhsil verənlərin hüququdur, hansı ki müəllimlərin. Daha sonra müəllimə, daha sonra siz mənə deyin ki, bildim ki, fəaliyyətlə bağlı səriştələr, hansı səriştələr daxildir fəaliyyətlə bağlı səriştələrə? Əməkdaşlıq, informasiya savadlılığı, rəqəmsal savadlılıq, ünsiyyət. Fəaliyyətlə, rəqəmsal savadlılıq, maliyyə savadlılığı. Bəs müəllimə, maliyyə savadlılığı deyəndə nə nəzərdə tutulur? Deyəcə bilərsiniz bunu? Mən pul və qənaət, yəni məsəl üçün uşağın yəni olsun pul və pula qənaətdən də əlavə məsələn hansı bir uşaq resursdan istifadə edirsə, yəni ona qənaət etmək. Suya qənaət. Məsəl üçün, televizor çox yanlıdırsa, işığa qənaət. Yəni, bunlar hamısı maliyyə savadlılığına aiddir. Yəni, uşaq, məsəl üçün, pul vahidlərini tanıyır da, bilir ki, bu, məsələn, manatdır, bu, məsələn, qəpikdir, belə deyim, ümumiyyətlə, sadə dildə deyim, yəni, daha anlaşıqlı olsun. Daha sonra, müəllimə, siz mənə deyin ki, dövlət rəmzlərini tanıyır. Hansı səriştəmizə daxildir və hansı növünə? O dəyərlərin milli kimliyin dərki və milli iftixar hissinə aiddir. Bəli, doğrudur. Daha sonra müəllimə, mədəni müxtəliflik barədə məlumatlıdır. O dəyərlər təsdiqatına aiddir. Orada məsələn uşaqların dinə, irqə, yəni hörmət eləyir, yəni birgə yaşadığı necə deyim, mühitdə həmin qaydalara əməl edir, ayrı-seçkilik etmir. Bir növ qərəzsizlik, yəni ayrı-seçkilik eləməmək. Bəli, doğrudur müəllimə. Belə. Daha sonra müəllimə, siz mənə deyin ki, əşyalarla qeyri formada istifadə edir. Təfəkkürə aiddir, yaradıcılıq, kreativlik səriştəsi. Doğrudur. Bəs belə ki, müəllimə, bu bizim hansı inkişaf sahəmizlə əlaqəlidir? Bu bizim estetik yaradıcı inkişaf sahəsində.
Daha sonra müəllimə, siz mənə deyin ki, bildiyi və ümumiyyətlə yeni informasiya arasında eynilik və fərqliyi müəyyənləşdirin. Tənqid. Aha, tənqidi təfəkkür. Bəli, Kritik. doğrudur. Yəni Bəs müəllimə, tənqidi təfəkkür hansı inkişaf sahəsindən əlaqəlidir? Tənqidi təfəkkür, eynilik fərq müəyyənləşdirirsə, mühakimə, idrakla müəllimə. Bəli, ümumiyyətcə müəllimlər belə bir şey deyim. Sadəcə yaradıcılıqdan başqa tənqidi təfəkkür, problem həll etmə, qərar qəbul etmə, müstəqil öyrənmə idrakla bağlıdır. Sadəcə yaradıcılıqdan başqa. Bəli. Yəni bunların 4 dənəsi idrakla bağlıdır. Yəni harda sizdə testdə düşsə, bilin ki, burada idraki inkişaf sahəsindən gedir söhbət. Daha sonra müəllimə, siz mənə deyin müəllimə. Ümumiyyətlə müəllimə, idrak fəallığı nədir bəs? Hansı ki, daha doğrusu pedaqoji prinsiplərdə. İdrak fəallığı kognitiv məqsədi nədir? İdrakin inkişaf sahəmizdə mən onu daha çox elə, yəni tam kitabda kimi qayda yadımda qalmayıb. Uşaqların idrak fəallığı bir növ idraki inkişaf sahəsi ilə əlaqəlidir. Bəli, idraki inkişaf sahəsi ilə əlaqəlidir. Eyni zamanda bəs müəllimə, belə deyim ki, idraki fəallığının əsas məqsədi nədir? Yəni məqsəd nədir burada? Yəni biz ümumiyyətlə idrak fəallığının məqsədi nədir? Uşaqlarda hansı bacarıqları formalaşdırmaqdır? Səbəb nəticə, uşağın müstəqil axtarıcılığı, nitqi inkişafı, müqayisə etmək, yəni fərqləndirməyi. Bəli, müəllimə. Yəni əsasən də burada uşaqların təfəkkürünün inkişafı asanlaşdırılır. Eyni zamanda uşaqlarda problem həll etmək bacarıqları formalaşır. Yəni idrak fəallığı düşsə, demək ki, onun məqsədi bunlardır. Yəni ki, az öncə sadaladım, hansı ki, uşaqlarda təfəkkürün inkişafını asanlaşdırır, eyni zamanda uşaqlarda problemin həll etmək bacarıqlarını formalaşdırır. Asiyə müəllimə, çox sağ olun cavab verdiyiniz üçün. Təşəkkür edirəm. Siz sağ olun müəllimə. Siz sağ olun. Siz də sağ olun. İndi isə səsi açsın, burada Gültəkin müəllimə zəhmət olmasa. Müəllimə, özür istəyirəm. Donur telefonum deyənə gecikdim bayaq. Olar müəllimə, olur elə. İndi isə müəllimə, siz mənə deyin ki, ümumiyyətlə fəal təlimin hansı xüsusiyyətləri təfəkkürün inkişafına yönəlibdir? Təfəkkürün inkişafına yönəlib. Bəli, fəal təlimin hansı xüsusiyyəti təfəkkürün inkişafına yönəlib? Yaradıcılıq, uşağı təşviq etmək, müstəqilliyə, araşdırmaya, tədqiq etməyə, tətbiq etməyə sevq etmək. Bəli, hansı ki, uşaqlarda tapşırıqların yaradıcı və problemlərin həllinə əsaslanması təfəkkürün inkişafına yönəlibdir. Daha sonra müəllimə, siz mənə deyin, uşaqların ümumiyyətlə ki, belə deyim ki, öyrənməyə olan marağını fəal təlimdə necə yaradılır? Yəni fəal təlimdə uşaqları öyrənməyə olan marağını, yəni biz uşaqları motivasiya etməklə, stimul yaratmaqla, daha sonra yönəldici suallar verməklə, əyanilikdən istifadə edərək, ən əsası müəllimə, ən əsası daha sonra oyunlarla müəllimə. Maraqları, oyun vasitəsilə uşağı təlimə cəlb eləmək, çünki uşaq öz tələbatını oyun vasitəsilə ödəyir. Bəli, oyunlar əsas başlıca səbəb odur ki, uşaqlarla maraqlı oyunlar, yəni biz uşaqların, çünki bağça yaşlı uşağıdır da, uşağın əsas marağı nə ola bilər? Əsasən oyunlar vasitəsilə. Oyun vasitəsilə cəlb eləyə bilərik, öyrədə bilərik, yönəldə bilərik. Eyni zamanda ikinci səbəbi isə əyanilikdir. Çünki uşaq, məsələn, görməsə, əyani vəsaitləri görməsə, uşaq məsələn, qavraya bilməz, mənimsəyə bilməz, düzdürmü? Daha səmərəli, düz. Əyaniliklə. İndi isə müəllimə, siz mənə deyin ki, əyanilik prinsipi haqqında, hansı ki, pedaqoji prinsipdə nədir əyanilik prinsipi?
Əyanilik təlimin təşkilinə verilən prinsipdir. Əyanilik, yəni əyani vasitələrdən istifadə edilərək, şəkillərdən, Aha. illüstrasiyalardan istifadə edərək, demonstrasiyalardan istifadə eləyərək uşaq daha şuurlu şəkildə, daha uzun müddətli, daha səmərəli, daha aydın dərk edir, qavrayır. Bəli, doğrudur. Və eyni zamanda uşaqlarda öyrənməyə olan marağı, yəni ki, stimullaşdırır, yəni uşaqları necə motivasiya edir. Motivasiya edir, bəli. Daha sonra müəllimə, siz mənə deyin ki, fəal təlim ilə ənənəvi təlim arasındakı fərq nədir? Ənənəvi təlimdə əsasən müəllim informasiyanı ötürən idi, uşaq dinləyici idi. Amma müasir tələbin, kurikulumun tələbi isə, müasir təhsilin tələbi isə uşağın birbaşa, uşağın cəlb edilməsi, uşağın fəaliyyətinin olması. Müəllim yalnız orada istiqamətləndirici, yol göstərən olmalıdır. Fəaliyyət uşağın olmalıdır. Bəli, fəaliyyət uşağın olmalıdır. Hansı ki, ənənəvi təlimdə əsasən müəllim yönümlü təlim idi. Orada müəllimlərin dinləmə var idi orada, ancaq hafizəyə yönəlik idi orada. Bəli, uşaqlar passiv idi, doğrudur. Amma burada əyaniliyə əsaslanaraq, fəaliyyətə əsaslanaraq. Bəli, bəli. Eyni zamanda fəal təlimdə uşaqlar biliklərini, ümumiyyətlə, daha doğrusu biliklərin yaradılmasına fəal iştirak edirlər. Amma ki, ənənəvi təlimdə isə biliklər onlara hazır şəkildə verilirdi. Yəni uşaqlar özləri axtarıcılıq qabiliyyətləri olmurdu. Yəni bəli, axtarır. Tədqiqatın müasir tələbdə isə sevq edilir axtarışa, yaradıcılığa. Bəli, uşaqlarda axtarıcılıq qabiliyyətləri ümumiyyətcə formalaşır, hansı ki, fəal təlimdə. Amma ki, məsəl üçün, ənənəvi təlimdə ancaq belə deyildir. Daha sonra müəllimə, siz mənə deyin ki, fəal təlimdə uşaqların psixoloji vəziyyəti necə olurdur? Psixoloji vəziyyəti rahat olmalıdır. Onların psixoloji, pedaqoji prosesinin tanımlığı var. O təşkil edilməlidir. Psixoloji cəhətdən təhlükəsiz olmalıdır, rahat olmalıdır. Daha sonra uşaqlar burada özünə inamlı olmalıdır, motivasiyalı olmalıdır. Özünə inamlı olmalıdır, motivasiya, özünü ifadə etməyə sevq edilməlidir, özünü ifadə etməyə şərait yaratmalıdır, özünü hər tərəfli şəkildə göstərmək üçün rahat olmalıdır, özünə inam hissi olmalıdır. Bəli, doğrudur. Psixoloji cəhətdən rahat, sərbəst mühitdə olmalıdır. Güvənli, etibarlı bir mühitdə hiss etməlidir özünü. Bəli, doğrudur. Güvənli və etibarlı mühitdə hiss etməlidir ki, uşaqlar da psixoloji vəziyyətləri öz yerində olsun. Əsasən motivasiyalı olmalıdır. Daha sonra müəllimə, siz mənə deyin ki, klaster üsulu hansı yaş dövründə tətbiq olunur? Klaster. Bu məktəbə hazırlıq məntiqi təfəkkürdür, xüsusidən klaster, xüsusidən ümumiyyə. Bəli. Daha sonra siz mənə deyin müəllimə, problemli vəziyyət niyə istifadə olunur? Yəni, problemli vəziyyəti qoymaqda məqsədimiz nədir? Uşaqları idraki fəallıq yaratmaq. Məsəl üçün, problem qoyulur hər hansı, müxtəlif ideyalar səslənir. Və sonda bir qərara yönəlir ki, problem qoyulur. Uşaqlar həmin problemə yönəlik ideyalarını irəli sürürlər, fikirlərini irəli sürürlər. Bəli, eyni zamanda uşaqların tənqidi təfəkkürü inkişaf etdirir. Bildiyi ilə yeni informasiya arasındakı fərqliyi, oxşarlığı, yəni orada həm mühakimə etməyi bacarır, həm fikir söyləyir, həm öz mövqeyini bildirir, münasibət bildirir. Bəli, doğrudur. Yəni, uşaqlarda əsasən qərar vermə bacarıqları, daha doğrusu, güclənir də. Uşaqlar, məsələn, müstəqil şəkildə qərar verə bilirlər, hansı ki, problemli vəziyyət üsulunda. Daha sonra müəllimə, siz mənə deyin, kollektiv iş formasının mənfi cəhəti hansıdır? Kollektiv iş formasının. Uşaqlar, zəif uşaqlar kənarda qalırlar. Passiv uşaqlar kənarda qalırlar. Bir də orada xaotik səs-küy yaranır. Mənfi cəhəti budur. Müsbət odur ki, kollektivdir, kommunikativ əlaqələr inkişaf edir. Məsəl üçün, bir problem qoyulur, bir amala, bütün uşaqlar bir amala yönəlir də, bir məqsədə çatmaq üçün birgə fəaliyyətə yönəlirlər. Bəli, doğrudur.
Daha sonra müəllimə, siz mənə deyin, 1-3 yaşlı uşaqlarla fəal təlim zamanı hansı üsullar daha uyğundur? İş üsulları. Bəli. Didaktik oyunlardır, sujetli rollu oyunlardır, Aha. bir də hərəkətli oyunlardır. Bəli, doğrudur. Hərəkətli oyunlardır. Bəs müəllimə, məsəl üçün sujetli deyək, rollu oyunlara bir misal gətirə bilərsinizmi? Hansı oyunlardır sujetli rollu oyunlar? Sujetli rollu oyunlar uşaqlar daha çox 1-3 yaşlı uşaqlar. Yəni valideyni təqlid etmək hər hansı bir və yaxud da həkim ən çox uşaqların bir qorxu fobiyası var həkimə qarşı. Aha. Məsəl üçün qarşılıqlı olaraq mən belə başa düşürəm. Bəli, yəni uşaqlar həkim xəstə roluna girirlər də. Pasient rolunu canlandırmaq da ən çox da öz oyuncaqları ilə, kukla gəlincikləri ilə. Bəli. Bəli, doğrudur müəllimə. Daha sonra müəllimə. Bəli, buyurun. Ümumiyyətcə müəllimə, belə bir sual deyim sizə. Bəs deyim ki, əqli hücum üsulu. Ümumiyyətcə nə deməkdir? Əqli hücum. Əqli hücum beyin həmləsi deməkdir. Ən çox məşğələnin motivasiya mərhələsində istifadə edilir. Müxtəlif ideyalarda öz sərbəst fikrini söyləyir. İdeyalar toplusudur. Yəni orada müəllim heç vaxt uşağa müdaxilə edəməməlidir və uşaq öz fikrini orada bütün uşaqlara öz fikrini söyləməyə şərait yaratmalıdır və o mövzuya uyğun olsa da, olmasa da, yəni o uşağa müdaxilə həmin an müdaxilə edilməməlidir. Çünki bu yəni qoy uşaq öz o ideyalarını daha da genişləndirsin ki, özünü rahat hiss eləsin ki, təhlükəsiz, sərbəst, rahat, daha da yaradıcı olsun. Bəli, doğrudur müəllimə. Doğrudur. Daha sonra Ümmət müəllimə, siz mənə deyin ki, gün rejiminin əsas komponentləri haqqında. Gün rejiminin 5 əsas komponenti var. Yuxudur, qidadır, gəzintidir, oyun fəaliyyətidir və tədris məşğələsidir. Bəli. Bu da yaşlara görə dəyişilir, hər bir uşaqlarda, yəni yaşa görə dəyişilir. Bəli. Bəs müəllimə, tələbatına görə, qida tələbatına görə. Ümumiyyətlə gəzinti gün rejimi komponentlərində neçə dəfə təşkil olunur? Gəzinti 2 dəfə günün birinci yarısında olmalıdır. 20 dəqiqədən 2 saata yaxın olmalıdır. Bir də axşam gəzintisi vaxtı olmalıdır ki, uşaqlar təmiz havada, bu uşaqların həm iş qabiliyyətini, həm fiziki inkişafını, həm günəş enerjisini, vitamin D-də, ultrabənövşə şüaların qəbulu üçün, uşağın fiziki inkişafı üçün mühümdür. Ona görə gündə 2 dəfə təşkil edilməlidir. Birinci və ikinci yarısı günü. Bəs müəllimə, biz bu məsəl üçün gəzintini hər zaman edə bilərikmi? Xeyr, əgər məsəl üçün temperatur səhv eləmirəmsə dəqiq yadımda deyil, əgər 5-7 dərəcə saniyədə külək göstərirsə, külək göstərirsə, onda uşaqları çıxartmaq məsləhət deyil. Bir də hava temperaturu 5 dərəcədən aşağı olsa, uşaqların havaya çıxarılması yol verilmir də. Bəli, doğrudur müəllimə. Daha sonra belə müəllimə, siz mənə deyin ki, yuxu haqqında, yuxunun uşaq inkişafı, ümumiyyətlə uşağın inkişafı üçün nə kimi xüsusiyyətləri vardır? Yuxunun inkişafı uşağın beyin hüceyrələrinin bərpa etməsidir. Uşağın həm psixoloji, həm fiziki vəziyyətini bərpa edir beyin yuxu. Beyin hüceyrələri bərpa olunur yuxu vasitəsilə. Hüceyrələri, bəli, doğrudur. Yuxu vasitəsilə bərpa olunur. Yəni bu ümumiyyətlə yuxu uşaqlar üçün çox vacibdir. Onların ümumiyyətlə sinir sisteminin sakinləşməsinə, onların məsəl üçün inkişafı üçün, normal inkişafı üçün yuxunun yəni olduqca vacibdir. Daha sonra müəllimə, siz mənə deyin. Bəs müəllimə, günün birinci yarısında hansı prosedurlar daxildir günün birinci yarısına?
Günün birinci yarısında birinci uşaqların qəbul edilməsidir, səhər gimnastikasıdır, səhər yeməyidir, tədris məşğələsidir və səhər gəzintisi də uşaqların yatızdırmasıdır. İkinci mərhələsi uşaqların oyadılmasıdır, duş qəbul edilməsidir, uşaqların naharıdır, sərbəst oyun fəaliyyətinin təşkilidir, axşam gəzintisi və uşaqların evə, ailələrinə verilməsi, evə yola salınması. Bəli, doğrudur müəllimə. Doğrudur. Bəs müəllimə, siz mənə deyə bilərsinizmi ki, məsəl üçün 2-3 yaş məsəl üçün belə gün rejiminin komponentləri haqqında 2-3 yaşın gün rejimi. Yəni bu yaş dövründə uşaqlarda nə baş verir? Bu uşaqlarda əsasən oyun fəaliyyəti olmalıdır. Bir onların yuxu rejimində fərq var mən bilən. Çünki uşaq körpə olduqları üçün onlara yuxuya daha çox ehtiyac var. Bir də tez-tez qidalandırılmalıdır həmin uşaqları. Bir də oyun fəaliyyəti. Çünki burada məşğələ fəaliyyəti əsasən oyun şəklində təşkil edilir. Yəni oyun fəaliyyəti olmalıdır. Məşğələlər o 10-15 dəqiqə, 10-15 dəqiqə, daha doğrusu 15 dəqiqə məşğələ müddəti oyunla verilməlidir uşaqlarda fiziki aktivlik üçün. Bəli müəllimə, doğrudur müəllimə. Daha sonra siz mənə deyin müəllimə, deyim ki, dəyərlərlə bağlı səriştələr. Dəyərlərlə bağlı səriştələr hansı səriştələrimiz? Dəyərlərlə bağlı səriştələrimiz var. Milli kimliyin dərki, fəal vətəndaş mövqeyi, insan hüquqlarına hörmətdir, mədəni müxtəlifliyə hörmətdir, şəxsi və sosial məsuliyyətdir. Bunlar daxildir. Dəyərlər. Milli kimliyin dərki dedikdə uşaq öz bayrağınıdır, gerbinidir, himninidir tanımalıdır. Fəal vətəndaş mövqeyi dedikdə burada uşaqlara yaşadığı bölgə haqqında məlumat verilir, yəni informasiyalı olmalıdır. Sonra mədəni müxtəlifliyə hörmət dedikdə başqa ölkələri, adət-ənənələrinə, dinlərinə, fərqliyə hörmət etmə ruhu tərbiyə edilməlidir. Şəxsi və sosial məsuliyyət dedikdə uşağın, yəni hər hansı bir məsuliyyəti olmalıdır özünə qarşı, cəmiyyətə qarşı, onu əhatə edən mühitə qarşı bir məsuliyyəti olmalıdır. Bu həmin məsuliyyət formalaşdırılmalıdır uşağa qarşı. Bu qədər. Müəllimə, siz mənə deyin, kollektiv fəaliyyətdə iştirak belə deyim ki, ümumiyyətlə kollektiv fəaliyyətdə iştirak qaydalarına bələddir. Hansı növ səriştəmizə aiddir o? Kollektiv qayda əməkdaşlığa, qaydalara riayət etməlidir, qaydaları tanımalıdır. Bu əməkdaşlıqdır. Əməkdaşlıq. Bəs məsəl üçün hansı, daha doğrusu fəaliyyət səriştəsi olaraq əməkdaşlığa. Bəli, fəaliyyətlə bağlı əməkdaşlığa aiddir. Daha sonra müəllimə, siz mənə deyin, qərar qəbul etmədə iştirak edir uşaq. Hansı növ səriştəmizdir? Qərar qəbul etmək təfəkkür səriştəsidir. Məsəl üçün, müxtəlif ideyalar verilir. Uşaq oradan seçərək qərar qəbul edir, belə səhv eləmirəmsə. Bəli, doğrudur. Təfəkkür səriştəsidir. Təfəkkürdür müəllimə. Daha sonra müəllimə, siz mənə deyin, bizim pedaqoji prinsiplərdə hansı pedaqoji prinsipimizdir ki, onun belə deyim ki, məsəl üçün, didaktik prinsiplərlə eynilik təşkil edir? Bu şəxsiyyət yönümlü və nəticə yönümlükdür. Bəli, doğrudur. Nəticə yönümlülük nədir müəllimə? Nəticə yönümlülük məzmun komponentlərinin nəticə yönümlülük. Təlim nəticəsi əvvəlcədən müəyyən edilmiş məzmunu deməkdir. Təlimin əvvəlcədən müəyyən edilmiş məzmunu. Bəli, yəni ki, fəaliyyətin əvvəlcədən müəyyən olunmuş nəticələr əsasında qurulmasıdır. Yəni ki, bura ümumiyyətlə nə daxildir müəllimə? Yəni ümumiyyətlə nə deməkdir bu? Yəni planın yazılması, cari planın, bunu başa düşürəm. Yəni qarşıya qoyulur hər hansı bir alt standart, onun nəticə Müəllimlər, mənim səsim gəlir, nəsə səs getdi Gültəkin müəllimənin. Müəllimlər, səsim gəlir sizə.